Betləhəm ulduzunun görünməsi Həzrəti Mehdinin gəldiyini müjdələyir. 2015-ci ilin iyun ayında Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin 1400 il əvvəl xəbər verdiyi bir hadisə daha reallaşır. Yupiter və Venera tək parlaq ulduz kimi birləşib və Betləhəm ulduzu görünüb. Bu hadisə Həzrəti Mehdinin zühur əlamətidir. Hədisdə belə bildirilir. Həzrəti Mehdi gəldikdə şərqdən bir ulduz, Betləhəm ulduzu doğar və ayın işıq verməsi kimi işıq verər. Daha sonra iki ucu az qala birləşənə qədər axar, göydə bir rəng əmələ gələr və işıq hər iki üfqünə də yayılar. Şərqdən bir ulduz, Betləhəm ulduzu doğar və ayın işıq verməsi kimi işıq verər. Ayın öz işığı yoxdur, günəşin işığını əks etdirir. Planetlər də eyni ilə ay kimidir, öz işıqları yoxdur, işığı əks etdirirlər. Deməli, hədisdə ulduzdan yox, planetdən bəhs edilir. Daha sonra iki ucu az qala birləşənə qədər axar. Hədisdə bu iki göy cisminin az qala birləşdiyi bildirilir və iki uc, yəni iki üfüqdən bəhs edilir. Betləhəm ulduzu tək göy cismi kimi tələffüz edilir. Lakin Venera və Yupiter planetlərinin yer kürəsindən görünəcək şəkildə bir-birinə yaxınlaşması ilə meydana gəlir. Bu iki planet yer kürəsində getdikcə bir-birinə yaxınlaşan iki ulduz kimi görünür. Göydə bir rəng əmələ gələr və işıq hər iki üfqünə də yayılar. Ulduzlar özləri işıq verdiyi üçün üfüq xətləri yoxdur. Planetlərin isə üfüq xətləri olur. Hədisdə bildirilən bütün bu xüsusiyyətlər Betləhəm ulduzuna xasdır. Betləhəm ulduzu Həzrəti İsa dünyaya gəldiyində də görünür. İsa Məsihin doğulmasının müjdəsi kimi İncildə də yer alır. İsa Padişah İrodun dövründə Yəhudiyananın Betləhəm şəhərində anadan olduğunda bəzi münəccimlər şərqdən Yürsəlimə gəlib. Belə dedilər, Yəhudilərin anadan olmuş padişahı Həzrəti İsa haradadır? Şərqdən onun ulduzunu, Betləhəm ulduzunu gördük. Münəccimlər padişahı dinlədikdən sonra yola düşdülər. O vaxt şərqdə gördükləri ulduz, Betləhəm ulduzu onlara yol göstərirdi. O körpənin olduğu yerin üzərinə çatdıqda dayandı. İsa Məsihin anadan olmasını müjdələyən Betləhəm ulduzuna, Roma dövrünə aid tunç sikkələrin üzərində, divar rəsimlərində və tarixi tablolarda da tez-tez rast gəlinir. Gördüyünüz kimi, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bundan 1400 il əvvəl Betləhəm ulduzunun xüsusiyyətlərini bütün təfərrüatı ilə açıqlayıb və bu ulduzun doğmasının Həzrəti Mehdinin çıxdığını xəbər verdiyini bildirib. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bildirdiyi digər yüzlərlə əlamət kimi, bu əlamət də yaşadığımız dövrdə, yəni bir neçə ay əvvəl eyni ilə reallaşıb.